Salam dəyərli, hörmətli izləyicilərim. Yeni bir möhtəşəm bir evdən sizi salamlayıram. Mənzil yerləşir Lider TV-nin yanında, Tilkaronun yanında park var. Heç gözəl bir park. Sizə pəncərədən göstərəcəm mənzərəsini. Burada 9 mərtəbəli köhnə Novostroyka, azı 2002-ci ilə tikilmiş Novostroyka binadır. 3 dənə sarı yan-yana. Həmən biz binada 4-cü mərtəbədə 101 kvadrat çıxarışda, amma belə 117 kvadratlı mənzildəyik. Mənzil bahalı təmir olunub və satılır tərcili. Mən sizə hamısını izah edəcəm. Başlayaq mətbəxtdən ilk öncə. Mətbəx mebelinin bir dənə rənginə baxın. Birinci növbədə. Yerə vurulubdur. İsti pol. Özdə bunun adı var. Adı yazma salam mədəmindir. Fərqin adı nə idi? Granit. Granit. Ölə verəmə. Buna granit yadından söyləyib. Granit. Bir dənə mətbəxə də baxın. Əzləcəm, burada ucuzlu bir şeydən istifadə eləmir. Yəni, qardaş sahibi yanındadır. Hər bir şey dedir, nədən başlayır? Qapılar. 1500 manlar qapıların qiymətidir, təsəvvür edir. Və palitradandır, mətbəx ne bilir. Elə yerə gəlmişik, gəl mətbəxdən bir dənə balkona çıxar. Mən sizi balkona görsədim. Burada elektronikada Samsung'dur. Bunlar qalıram sevin içində, satılanda. Yəni, birinci balkona baxaq. Bax, belə bir şikaf. Kombi, Ariston. Neyini bilər? Təsəvvür edin ki, suya filtrizat qoşurlar ki, evə yəni tərtəmiz su gəlsin də. Hər şey düşünülür. Kollekt sistemini də bura yığırlar. Bu da bir baxışdır. Yəni, belə deyək, parka burada uqlavoy baxırsan, amma yataq otağına birbaşa baxırsan, əzizlərcilərim. Burada bir dənə pauza verir, növbəti baxılar mən sizə görsədim. Dəyərli izləyicilər, bu koridordur. Mənzilin koridoru. Giriş səsidir, bax burada damafonu, burada belə bir dənə paltar şıqafıdır. Özü də qardaş nə inib? Yarıbdır paltar şıqafını. Biraz içəri edib ki, yer baxımından, yəni belə normal yer tutsun da, izləyəcək. Burada belə bir qardrobu var, qardrob otağı. Artıq şeyləri bura qoyurlar. Ütünü, paltarı yanı. Bu şıqafın içində isə maraqlı dediyim o su filtrləri, bax burada yığdırıb ki, ekoloji cəhətdən sağlam. Su iç, sağlam yaşa, olsun belə-belə şeylər. Burada zaldır. Gəlin, sizi bu zalla tanış edeyim. Avoyların rulonu 135 manat alıb, firmasında kimi sizə göstərdim, baxın. Oxuya bilirsiniz. Valentin Yugaşin firmasıdır. Burada gördüyünüz əşyalar qalacaq, bəziləri qalacaq, bəziləri gedəcək. Kansinə qalacaq, televizor, stol, su qalacaq, yataq otağında yumuşaq mebel dəsti qalmayacaq. Nəyə görə qalmayacaq? Əslində qala bilər, amma söhbət nədir? Məsəl üçün 15 min manat yataq otağının qiymətidir. Bu divana 7 min pul veriblər, dəyərli izləyicilər. Bunlar danışmaq olar, yeri gəlmişkən, evi alanda. Bura hamam otağıdır. Kafe Metla İspaniyandır. Belə bir səliqəli hamam otağı var. Yeri parakətdir. Bura yataq otağıdır. Bu dedim 15 minli mebel dəsti budur. Uzun firmasına kimi göstərəcəm sizə. Amma bu vermirlərdi. Yəni göstərmək mənası da yoxdur. Amma istəsəz, yəni pul təklif eləsəz, bir yaxdım kimi ala bilərsiniz. Baxın, yataq otağın pəncərəsində bir dənə durursan ayağa səhər-səhər, sabahın xeyir Bakı. Görünəcə gözəl bir mənzərədir. Əgər sizin övladınız, uşağınız varsa, birinizi Allah saxlasın, ikinizi orada o polun üstü axşamlar aparıb gəzdirə bilərsiniz. Bu da prospektin yoludur, dəyərli izləyicilərim. Keçək digər uşaq otağına. Bu otaqda əşya yoxdur, boşdur. Sadəcə burada şıqaf var. Buradan da həmən baxış, həmən mənzərə. Çox gözəl yerdə yerləşir. Binanın altında rahat market də var. Yəni, infrastrukturu zələ hər şey əladır. Nə qaldı geriyə? Geriyə bir şey qalmadı. Mən sizə əyləşək xunada qiymətini filan da deyim.
Değerli izleyicilerim, elimde gördüğünüz BMW çıxarışıdır. Yani her şey qayda qanunlandı. 6 satıya hazırdır mənzil. 101 kvadrat dediğim kimi. Sənədlər 117 belə balkonlara hesablandırdı. 260 bin manat. Start qiymətdir. 260 bin manat. Amma razılaşma olacaq. Yəni salam eləyici qiymətdir. Gəlsəz evə, söhbət eləsəz. Mən də sizin yanınızda qiymətdə razılaşma olacaq. Bəyəndisizsə zəng edin, qulluğunuza hazıram. Növbəti şəhərin mərkəzində möhtəşəm bir evə gələm çəkilişə. Görüşərik, hələlik izləməkdə qalan.